ABŞ-nin New Mexico ştatında isə aramsız leysan daşqınlara səbəb olub. Ştatda fövqəladə vəziyyət rejimi elan edilib. Sel nəticəsində 2 nəfər ölüb, 40-a yaxın insan xəsarət alıb. 300-dən çox sakin müvəqqəti sığınacaqlara təxliyə edilib. Təbii fəlakətdən ən çox Rosses şəhəri ziyan çəkib. Burada illik yağıntının 30%-i bir gecədə düşərək çayların səviyyəsinin qalxmasına səbəb olub. Şəhərin mərkəzi körpülər və avtomobillər su altında qalıb. Fəlakət zonasına xilas etmə briqadaları cəlb edilib.